Hörmətli Makovlular və demək olar ki, Makov ətrafında birləşən əlavə 6 kəndi nümayəndələri. İcazə verim, hər birimizi salamlayın, hər birimizə bugünkü görüşdə uğurlar arzulayın. Biz ki, bu görüşlər səyyar görüşlərin əsası, mənası, zəmzi nədir? Hamımız yaxşı biliriz ki, Cənab Prezidentin birbaşa şəxsi nəzarətində olan administrasiya tərəfindən bu razılığı əsasında, qrafik əsasında bu görüşlər keçirildi. Görüşlərin əsas məqsədi sizinlə birlikdə kənddə olan problemlərin aşkarlanması və o problemlərin həllində sizinlə bir yerdə olub məsələlərin həllinə nail olmaq. Yenə xahiş elədik sizdən, xahişimizi yerə salmadınız növbəti ildə. Geçen il yeni transformator ayırdınız bizim için. Sonra dediler ki ışık xətti çəkməyə ora, güç xətti çəkməyə, yüksək gərginlikli. Bizim ovamızda 35 il əvvəl çəkilən xətti. O akasiya direklərinin üstündə belə çəkilən xətti o həyətlərdən keçir. Onu küçəyə köçürmək üçün Kənd cəmaəti adından xahiş edirik ki, yəni bizim bu Sovetlikdə bizə çox ehtiyac var bu bağçaya. İndi biz çox xahiş edirik ki, yəni bizim bu kəndlər, mərkəzlər bu bağça. Abalidəki gördüyünüz iş çox gözəl alınır, amma kəndin içində bir dənə tarihsel mən bu yaxınlarda bağış keçdim vətəndaşların bir yerdə 400 metrə yaxın məsafə olar. O yer təmizləməyəndə, su kanal təmizləməyəndə o su yuxarıdan sıxılır, boğulur və o keçir sahələrə. Sahələrdə su ziyan vurur.